şöyle. Fucking delicious. Hamıya salam. Bugün sizin için İsveç mətbəxində peynirli fondyu hazırlamağa çalışacağım. Video başlamazdan əvvəl hamınızdan xahişim olacaq. Kanala abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Əlbəttə ki, bəyənsəz. Kommentariya yazmağı da unutmayın. Başlayın yeməyinizi hazırlamağa. Sizə fondyu haqqında məlumat verim. Fondyu peynir və ağçaxırdan ibarət. Mayedir. Tərəvəzlərdən, çörəkdən istifadə edib batırıb yemək, yəni bu cür delikates yemək sayılır fondyu. Bunun ən birinci amili onun qazanıdır. Yəni belə bir dəst qazandır. Yeməyimiz pendirdən ibarət olduğu üçün istidən ayıran kimi pendir çox tək şəkildə öz köhnə formasını qayıdır, yəni donur. Bunun üçün bizim qazanımızın altına isidici bir vasitə lazımdır. Bizim hal-hazırdakı dəstimizdə bu quru spirtdən istifadə olunmaqla bu cür klapından ibarətdir. Bunun elektrikli formaları da var, hansı ki heç bu dəstəyə elə də ehtiyac yoxdur. Sadəcə maraq olsun deyə yendirəm, bu dəstindən aldım. Pendirli fondyunu hazırlamaq üçün bizə lazım olan ləvazimatları sizə deyim və qədərinin normasını sizə izah edəyindir. Pendir tipləri fərqli pendirlərdən istifadə oluna bilər. Hal-hazırda əlində tutduğum emmentaler pendiridir. Digər pendirimizi isə tilsitr pendiridir. Daha başqa növ pendirlərdən, əriyən pendirlərdən hamısını bir-birinə qatmaq, hazırlamaq olar. Pendirlərin adlarını burada qeyd edəcəm, baxarsınız ekranda. Hal-hazırda mən proporsiyanı 2-3 nəfərlik götürürəm. Hal-hazırda bizdə burada 400 qram pendiri var, 200 qram emmentaler, 200 qram tilsitr pendiridir. Təxmini olaraq 150-200 qram arası şərab gedəcək buna. Qaradal nişastası, Hindistan qozu, Rus dilində bunu muskat nə arəx deyirlər, ingilis dilində isə nutmeg deyirlər. Delikates yeməyimiz hazır olundan sonra onun içindən batırıb yemək üçün biz istifadə edəcəyik. Gül kələmindən, çiğ formada, kərəviz köklərindən istifadə edəcəyik, gövdəsindən istifadə edəcəyik. Çox dadlı olur yəni. Hər adam bəyənməsə də, amma mənə deyər ki, çox dadlı olur. Daha sonra bizə lazım olacaq çeri pomidorlar, bunun da həmçinin çox dadlı olur yemək. Bir ədəd, bir diş sarımsaq, bu cür çörəkdən istifadə edəcəyik biz bu günləri. Toyuq filesi, bunu qaynadıb test edəcəm. Görün, bu ilə necə olacaq. Çaxıra əlavə edirik. Çox qızmağa qoymuruq. Biraz ilıq olan kimi pendiri bir əlimizlə pendiri əlavə edirik. Digər əlimizlə eyni vaxtda qarışdıraq. Pendir həll olunandan sonra bir çay qaşığı kirş əlavə edirik. Kirş albalı likördün bir növüdür. Gələcək çəkilişlərimizdə onun hazırlanmasını da sizə göstərəcəm. 2 çay qaşığı kirş istifadə edirik. Və pendirimizi qarışdırmağa davam edirik. Pendir artıq hazırdır. Biz indi bunu tökəcəyimiz qazana hazırlayaq.
İsveçrə adət ənənəsinə görə kimin çörəyi və yaxud da istifadə etdiyi tərəvəzi qazanın içinə düşsə, növbəti çaxır butulkasının qonaqlığı da o alır. Əcəb şey yaddan çıxıb. Əslində yaddan çıxan şey ağ şərabdır. Bunsuz heç cür ola bilməz. Sağ olun. Əgər xoşunuza gəldisə, like-in kommentarı bildirin. Vacib deyil, belə dəst olsun. Belə dəstiniz olmasa da bu yeməyi pişirə bilərsiniz. Mən özüm də birinci cəhd eləmişdim. Sağ olun. Qaynadılmış toyuq filesi. Bendirli pancuda. Mənim ən sevdiyim gülkərəmi. Çörək. Fucking delicious.